Mən həmişə ulu öndərimiz, ümum lider Heydər Əliyevin, sizə daxili siyasətin, sizə xarici siyasətin dəstəkləmişəm. Bugün də davamçısı olan ölkəmizin başçısı cənab İlham Əliyevin siyasətini dəstəkləyirəm. Amma sizdən xahiş edirəm, cənab prezident. Biz sizin həmişə yanımızda olduğumuz kimi siz də bizim yanımızda olun. Mən Ucar rayon sakini Abdullayev Elvin İlqaroğlu, 2-ci Qarabağ müharibəsi iştirakçısı. İlk öncə bugün 28 may müstəqillik günü münasibəti ilə Azərbaycan xalqını təbrik edirəm. Ali baş komandanımızın, dövlətimizin başçısı, ölkəmizin başçısı Heydər Əliyev. Davamçısı olan İlham Əliyevi təbrik edirəm. Və o cümlədən bugün bizə iki qat bayramdır. Çünki bugün həm də Türkiyənin prezidenti, qardaşımız Recep Tayyip Erdoğan'ın yani seçildiği gündür. Yani inşallah ki bugün Türkiye halkıyla beraber biz de o sevinci yaşayarak inşallah ki Cənab Başkan seçilir. Biz de sevincine şərik olarak biz de gurur duyuruq. Bir neçə gün bundan qabaq mən Cənab Nazirimiz Vilayət Eyvazovun qəbulunda olmuşam. Yəni, dəfələrlə şikayət eləmişəm, Nazirimizə də şikayət eləmişəm Ucar rayonun bəzi özbaşınalıq eləyən polis əməkdaşlarına şikayət eləmişdim. Cənab Nazir, mənim şikayətim yenə də olduğu kimi qalıb. Yəni, onlar mənə aldatdıqları kimi, yəni mənə böhtən atır, polisə böhtən atır damğası vurduğu kimi yalandan danışırlar. Yəni sizi də aldadılar. 9 aydır mən şikayət edirəm. 9 ayda deyirlər ki, böhtən atırsan. Yaxşı, mən böhtən atıramsa, hansısa polisə böhtən atmaq özü bir cəzadır. Mənim boynum qıldan incədir. Qanun qarşısında qıldan incədir. Yəni mən günahkaramsa, düzgün araşdırılsın, düzgün araşdırılsın. Polisin səs yazsın vermişəm. Səs yazısı araşdırılsın. Kim günahkardır, kim günahkar deyil, qərarı verilsin. Allah ulu öndərimizə qəni-qəni rəhmət eləsin. Ulu öndərimizin ruhu qarşısında baş əyirəm. Yəni Heydər Əliyev cənabları deyirdi ki, devlet iki şeydən sarsıla bilər. Bir günahkar cəzasız qalanda, bir də günahsızsa cəza veriləndə. Amma Ucar rayon polis idarəsində indi tam əksin olub. Günahkar işini işləyir, heç nə olmamış kimi, əlin qolun sallayıb işləyir. Amma günahsız mən ola, mənə cəza verirlər. Döyülmüşəm də polis idarəsində, cəza da veriblər mənə, cərimə də olunmuşam, alçalmışam, söylmüşəm. Amma düzgün araşdırılma verilmir. Qanundan kənar öz başınalıq eləyən polislər öz işini davam elətdirir. Mən məcburam ki, bu ölkədə mənim medallarım söylüb təqqir olunur. Mənim bu ölkədə haqqım tapdalanır. Bu medallar mən sinəmdə gəzdirdim, bu tək medal deyil, bu bizim 30 ildə torpağından didərgin düşmüş ana bacılarımızın gözləri yaşlı olan, yandırılan, işgəncə verilən bax haqqıdır bax bu medallar. Bu günə kimi qazilərimiz, bu günə kimi şəhidlərimiz, itkin düşən əskərlərimiz, zabitlərimizin bax haqqıdır bax bu medal. Amma polis əməkdaşı Əmrah mənim medallarımı üzr istəyirəm dönə-dönə. Mındarının adını çəkib, cinsi orqanının adını çəkib mən medallarımı söyür, ona göz yumurlar. Polis əməkdaşın anası gəlir mənim evimdə təqqir edir, mənim hədə qorxu gəlir.
təhdid edir, şikayet edirəm, şikayetime baxılmır, elə örtbasçılıq olunur. Cənab nazir, mən haqlıyam, mənim əlimdə dəlillərim var, tibbi ekspertiziyan, məndə rəyi var, məni qıraqdan başqası döyməyib, mən çöldə döyülməmişim, polis idarəsində tibbi ekspertiziyada deyilib ki, rəyin görsədib tibbi ekspertiziya ki, küt alətlə döyülmüşəm. Mən şöbədə döyülmüşəm. Polis idarəsində polislər tərəfindən. Mənim əqqabımı soyundurub, mən hamının əqqabı ilə girdiyi yerə mən alçaldıb, corabla salırlar. Polis orqanına yaramayan. Polis konstitusiyasından anlayışı olmayan. Polis ayağı yerə çatmayan, bir ayağı 3 santı, o birisi ayağından qısa olan. Bunu təhmən yox, onun polis idarəsindən də etiraf edən var. Bunu Ucar rayonunda da etiraf edənlər var ki, Fərid Abdullayev polis idarəsində yaramır. Niyə Fərid Abdullayev orada mənə vurmalıdır, döyməlidir? Niyə Fərid Abdullayevi yoxlama gələndə gizlədirlər, amma vətəndaşı döyməyə salırlar ki, ala döy. Vətəndaşı təqqir elə, alçalt. Sizdən xahiş edirəm, cənab nazir, düzgün araşdırılsın. Mən bugündən sonra, mən bu ölkədə haqqım tapdalanır. Mənim şikayətim tələb düzgün qərar verilmir. Günahkar polislər, əsl cəza çəkiləsi polislər işini işləyir. Amma mənim haqqım tapdalanır, hüquqlarım tapdalanır. Mən məcburam ki, mənim şikayətimə baxmırsınızsa, mən ulu öndərimiz Heydər Əliyevin qəbrinin üstünə gedəcəm. Şikayətimi ulu öndərimizə eləyəcəm. Mən sizin qəbulunuzdan gələndən sonra, cənab nazir, yəni mənim polis idarəsinə yenə də dəvət elədilər. Yəni, halbuki mən bir neçə ay bundan qabaq polis idarəsində, polis rəisinin qəbulunda olmuşam. Yəni, şikayətimi bildirmişəm. Əvvəl deyirdilər ki, vətəndaş gəlib şikayətimi bildirmir, şikayət ərizəsi yazmır. Mən şikayət ərizəmi də yazdım. Deyirdilər ki, yəni, bir tərəflə araşdırılır. Yəni, şikayətimi elədiyim, yazılı surətdə də şikayətimi bildirdiyim, şifahidə bildirdiyim, yəni, hər bir şey demişəm. Məni polis idarəsində başıma nə oynatıblarsa, hamısını demişəm. Məni ikinci dəfə nəyə çağırırsınız siz sonra? Nazirlikdən məktub gəlib ki, polis mayoru mənə Oruç müəllim, rəisin mavini Oruç müəllim göndərib mənə məktub ki, WhatsApp vasitəsilə ki, nazirlikdən məktub gəlib ki, yəni xüsusatları araşdırılsın. Ondan sonra, ondan qabaqda, Ucarın polis rəisi, mənə məktub göndərib ki, yəni şikayətiniz xüsusiyyətlər öz təsdiqini tapıbsa. Təsdiqini tapıbsa əməl eləyin. Niyə polis orqanlarından o şikayət elədiyim polisləri çıxartmırsınız? Mən tibbi ekspertiziyada nəyim var? Rəydə də bildirilib, bu yenə deyirəm. Mən çöldə sıravi bir adam döyməyib mənə. Mən polis idarəsində döyülmüşəm, polislər döyüb, işgəncə verib. Küt alətlə döyülmüşəm. Orada tibbi ekspertizən rəyi var. Xahiş edirəm sizdən. Mənim şikayətimə düzgün baxılsın, cənab nazir. Alladırlar burada, sizi də alladırlar, məni də alladırlar. Yalandan mənim adımı böhtən deyirlər ki, böhtən atırıb. Böhtən atıramsa məni tutun da, yaxşı. Düzgün araşdırın, düzgün araşdırın. Böhtən atmaq öz cəzadır da. Böhtən atıramsa tutun məni, yaxşı. Mən böhtən atmıram axı. Böhtən atıramsa niyə mən polis idarəsində xahiş elədim rəisdən ki, gətirin onları üzləşdirməndən, üzləşdirmədilər. Amma böyündən sonra biləm ki, onlar gəlib yalandan üzümə duracaqlar. Disk səs yazısı vermiş, o polisin səs yazısın. Orada polisə itiraf edir, mən kimlər deyil, kimlər işgəncə verib. Nə oldu bu boyda dünyada, bu boyda ölkələrdə? Səs yazısı keçərli oldu. Bir dənə mənim işimdə keçərsiz oldu. Prosto sərf eləmir.
Ben şahidimi bugünden sonra gideceğim, ulu önderimizin kabri üstünde şahidimi edeceğim. Ulu önderimize şahit edeceğim. Çünkü ben bu ülkede şahidime bakılmır. Benim hakkım taptalanır, medallarım tepkir olunur.